o evdə yaşayırıq, bu otaqda mənimdir. Buradan Bəli. Çıxan qadan alım. Onu da gördüm ki, çölə çıxdım qapıdan, buradan bir yalov vurdu çölə. Mən tez qaçdım, kişi də yerdə idi. Dedim, ay kişi, dur, yanır buralar. Elə bil ki, dünya dağıldı da, elə, o dəhşətdir. Hə, bu, gəldim, dedim ki, ay, bu nədir, buradan gördüm ki, hamı töküldü, ki, bunun evindəndir. Bunu yoxladılar, fövqalada gəldi, töküldü, hamısı sözlərin. Yoxlayandan sonra gördülər ki, kanalizasiya tək özünün evinə çəkilir. Orada aşağıdan qaz xətti gedir, bu binada qaz yoxdur. Bəli. Oradan kanalizasiya xəttini çəkir, bu kanalizasiya xətti ilə də qaz gəlib dolub evə. Nə yandırmadı, nə vurubsa, onu da gördük ki, partlayış dünya dağıldı da, qadan alır. Sızma nəticəsi, bu çatlardan əmələ gəlir, bax burayla. Düz belə qardaş, gedir. Hə, bu həmən xətt elə, o evə gedən xətt. Bəli, qardaş, bax gedir, bax o zibil qabağın yanı var ha. Bəli. Bax orada da o qonşunun qaz xətti düşür, yüzlük turbə ilə, gəlir ora şamboya. Oradan da qaz dolur kanalizasiya xəttinə, qalxır evdə belə yangın baş verir. Partlayış. Yani, bəli, partlayış. Oranı çəkərsən, bax bu çatdı. Burada şambodur. Hı. Buradan isə kanalizasiya evdən bura gəlir. Qaz sızma da buradan kanalizasiya dolur, qalxır evə. Evdə də gəlirlər, bir girib evə, qaz yandıranlar burada mətbəxdə ki, partlayış baş verir. Bax, belə çiyin olur. Fövqəladə da hərənçiyinə qəbul edir. Süper olsun. Oradan çıxırdan suyu çək.